Pakistanın şimalında muson yağışlarından sonra baş veren torpaq sürüşmesi faciəyə səbəb olub. Ucqar Şangla rayonunda qeydə alınan təbii fəlakət nəticəsində 8 uşaq həlak olub, biri ağır yaralanıb. 15 nəfərə yaxın 12-15 yaşlı uşaq torpaq təpənin yaxınlığında kriket oynayarkən uçquna yaxalanıb. Yerli xilas etmə qüvvələri Pakistan ordusunun köməyi ilə onların meyitlərini torpaq altından çıxarmağa müvəffəq olub.